Rusiyanın Kursk vilayəti atəşə tutulub. Belə ki, iyunun 16-sına keçən gecə vilayətə dronla hücum olub. Bu barədə Kursk vilayətinin qubernatoru Roman Starovoyt Telegram kanalında məlumat verib. Pilotsuz uçuş aparatı rabitə gülləsini sıradan çıxarmaq istəsə də o vaxtında vurulub və Belpol anbarının ərazisinə düşüb. Daha sonra başlayan yanğın anbara da keçib. Xəsarət alanlar barədə hələ ki məlumat yoxdur. Qeyd edək ki, Ukraynada müharibə başlayandan bir il sonra Rusiya ərazisinə dron hücumları intensivləşib. Rəsmi Moskva baş verənlərdə Ukraynanı günahlandırsa da, Kiyev bütün ittihamları rədd edir.